Üzərində rəqəm yazılmış sözlərin mətndə işləndiyi mənasına əsasən uyğunluğu müəyyən edin. Gəlin sözləri birinci müəyyən eləyək. Birinci söz işarələdiyim alışmaq sözüdür, hansı ki mətndə öyrəşmək mənasında işlənibdir. İşarələmişəm. İkinci söz isə Reyin fəaliyyəti çoxlarına inam aşılayıb, aşılamaq sözüdür. Gəlin testə baxaq. Qeyd olunubdur ki, A variantında, A-dakı fikirdə odlanmaq, alovlanmaq, od tutub yanmaq mənasında işlənibdir. Təbii ki, alışmaq sözü digər bir mənada od tutub yanmaq, alovlanmaq mənasındadır. Ancaq ki, bilməliyik ki, mətindəki mənası bu deyil. Alışmaq sözünün özü amonim sözdür. Həm öyrəşmək, həm də od tutub yanmaq mənasında işlənir. Ancaq mətində biz öyrəşmək mənasında işləndiyini görürük. Ona görə də birə götürəcəyik D variantını və öyrəşmək həqiqi mənanı ifadə etdiyinə görə həmçinin B variantını da götürəcəyik. Deməli, alışmaq sözü ilə bağlı mən artıq iki fikri tapdım. İndi isə aşılamaq sözü ilə bağlı tapacağıq. Aşılamaq nə deməkdir? İnam aşılamaq nə mənada işlənir? Bir fikri müxtəlif vasitələrlə başqalarına mənimsətmək, keçirtmək mənasını verir. Ona görə 2-yə də C-ni yazırıq və aşılamaq mətndə məcazi mənada işləndiyinə görə Y variantını da 2-yə qeyd edirik. Demək ki, 1-ə B və D, 2-yə isə C və Y variantları uyğun gəldi, cavab isə budur.